Sutka ərzində düşmənin xeyli sayda canlı qüvvəsi 4 ədəd BM-21 qrad yayılma atəşli reaktiv sistemi, 1 ədəd kub zenit raket kompleksi, 9 ədəd müxtəlif tipli topu və 2 ədəd sursatla dolu yük maşını məhv edilib və sıradan çıxarılıb. Bununla bağlı Müdafiə Nazirliyi məlumat yayıb, hazırda qoşunlarımız əməliyyat şəraitinə tam nəzarət edir deyə məlumatda qeyd olunub.